Azərbaycanda polis əməkdaşı özünü güllələyib. Bu barədə Unikal Orqa Daxili İşlər Nazirliyində məlumat verilib. Məlumatda bildirilib ki, hadisə Şəmkir rayonunda qeydə alınıb. Şəmkir rayonlar arası mühafizə şöbəsinin əməkdaşı polis serjantı Süleyman Əliyev xidmətə gedərkən xidməti silahı ilə ehtiyatsız davranıb. Silahdan açılan atəş nəticəsində Seymur Əliyev xəsarət alıb. Polis əməkdaşı xəstəxanaya yerləşdirilib.